Sentyabrın 15-də Prezident İlham Əliyevin adından ölkəmizdə rəsmi səfərdə olan Çex Respublikasının Prezidenti Miloš Zemanın şərəfinə rəsmi ziyafət verilib. Çex Respublikasının Prezidenti Miloš Zemanı bir daha Azərbaycanda salamlayan Prezident İlham Əliyev bu səfərin ölkələrimiz arasında münasibətlərin yaxşı göstəricisi olduğunu bildirdi. İndiyə qədər müxtəlif yerlərdə bir neçə dəfə səmərəli görüşlər keçirdiklərini deyən dövlətimizin başçısı bunun da ölkələrimiz arasında əməkdaşlıq üçün yaxşı zəmini yaratdığını diqqətə çatdırdı. Çexiya bizim üçün strateji tərəfdaşdır deyən Prezident İlham Əliyev qeyd etdi ki, həm Çexiya, həm də Azərbaycan iki tərəfli münasibətlərin inkişafı, əməkdaşlığın daha da gücləndirilməsi üçün əlindən gələn edir. Səfər zamanı əməkdaşlığa dair yeni layihələrlə bağlı müzakirələrin aparıldığını deyən dövlətimizin başçısı, onların reallaşacağı təqdirdə ölkələrimiz arasında əmtəə dövriyyəsinin artacağını diqqətə çatdırdı. Prezident İlham Əliyev investisiya, turizm, nəqliyyat və digər sahələrdə əməkdaşlığın dərinləşdirilməsinə toxunaraq, qarşılıqlı səfərlərin, iqtisadi əməkdaşlıq üzrə hökumətlərarası komissiya fəaliyyətinin buna daha da təkan verəcəyini bildirdi. Dövlətimizin başçısı səfər çərçivəsində strateji tərəfdaşlığa dair imzalanan birgə bəyannamənin əhəmiyyətindən danışdı. Onun iki tərəfli münasibətləri daha da möhkəmləndiriləcəyini bildirdi. Çex Respublikasının prezidenti Miloš Zeman prezident İlham Əliyevlə görüşündən məmnun qaldığını dedi. O Azərbaycan dövlətinin başçısı ilə hər bir görüşünün qarşılıqlı anlaşma şəraitində keçdiyini vurğuladı. Çex Respublikasının prezidenti Azərbaycana ilk dəfə səfər etdiyini və bu səfərin uğurla keçdiyini diqqətə çatdırdı. O, Azərbaycanda müdrikliklə idarə olunan güclü dövlətin bərqərar olmasını, sabitliyin və inkişafın hökm sürməsini yüksək qiymətləndirdi.